Qarabağdakı qondarma qurumun dırnaqarası təhlükəsizlik şurasının keçmiş katibi, silahlı qüvvələrin keçmiş komandanı, qondarma arsaq qəhrəmanı general-leytenant Samvel Babayan yenə xatirələrə dalıb və Nikolu nəzərdə tutaraq deyib, Qarabağı Azərbaycana onlar təslim edir. Daha sonra qondarma arsaq qondarma qəhrəmanı qeyd edib ki, 2020-ci il 9 noyabr tarixi üç tərəfli bəyannamə ilə təkcə keçmiş Dağlıq Qarabağa bitişi 7 rayon deyil, həm də Qarabağ ərazisinin əhəmiyyətli bir hissəsi Azərbaycanın nəzarətinə qaytarılıb. Tam məsuliyyətlə bildirirəm ki, Qarabağ rəhbərliyi və Ermənistan hakimiyyəti hərbi siyasi cinayətkardır və onlar layiqli cəzalarını almamaq üçün Qarabağı təhvil verməyə hazırdırlar. Bu adamlar bilsəydilər ki, vəzifə və iqtidar talan etmək üçün deyil, məsuliyyətdir, yükdür. O zaman yaxın da gəlməzlər, amma məlum olur ki, biz bunun əksini görürük. Bütün bunlardan sonra mənim hansısa bir şəxsi dairəni, qüvvəni təmsil etdiyimi, Qarabağı təslim etmək və ya inteqrasiya niyyətim olduğunu iddia etməyə davam edənlər var. O zaman birbaşa soruşmaqdan başqa bir şey qalmır. Qarabağı kim təhvil verir? 12.700 kvadrat metrdən 2.600 kvadrat metrə qədər qalıb. Bu qədər torpağı kim təhvil verir? Tanıdığınız şəxslər, hansı ki mən sizə Qarabağı nizami və döyüşə hazır ordu ilə birgə miras qoymuşdum deyə Babayan bildirir.